Bəli, hörmətli tamaşaçılar, insan həyatı o qədər qəribədir ki, bəzən ağlına gəlməyənlər başına gəlir. Bugünkü qəhrəmanımız Çingiz Əliyev kimi. Gəlin bu maraqlı həyat hekayəsi ilə bir yerdə tanış olaq. Çingiz Əliyev 1950-ci ildə Bakı şəhərində ziyalı ailəsində anadan olub. Ailədə 5 evlad olublar, 2 bacı, 3 qardaş. Çingizin 8 yaşı olarkən atası dünyasını dəyişir və ailənin çətin günləri başlayır. Bütün yükü öz çiynində götürən anası övladlarını tək başına böyüdür. Çətinliklə böyüyən Çingiz ali təhsil alır, Xalq Təsərrüfatı İnstitutuna daxil olub oranı bitirir. Müxtəlif sahələrdə çalışan Çingiz Əliyev ailə həyatı qurur. Çox gözəl ailəsi olsa da, sonradan atdığı səhv addım onun həyatında problemlər yaradır. Özünə gözəl iş quran, imkan sahibi olan, hətta milyoner Çingiz ləqəbi ilə tanınan Çingiz Əliyev sonradan həyatında nələr baş verdiyini özü ətraflı danışacaq. Çingiz dayı, 71 yaşınız var. Allah ömür versin. Neçə ildir qocalar evində məskunlaşmışsınız? Hardasa 1-2-3 il. 8 yaşında atanızı itirdiniz. Bəli, 58-ci ildə 8 yaşım olanda atam gəldi, lafdan getdi. Atanızın yoxluğu sizə nələri xatırladır? Hansı əziyyətləri, hansı günləri? Adamı heç kimi yetim eləməsin. Atasız qalır yetim, anasız qalır. Atamın olmamağı çox böyük mənə çətinliklər yaratdı həyatda. Amma anam rəhmətli isə elə əlindən gələni işləyirdi gecə gündüz ki biz qalxaq ayağa. Bəs necə baxdı ananız 5 uşağa, atasız necə böyütdü onları? Demək, çətin idi, çətin idi. Anam hardasa 60-cı illərdə də atam yox idi ucə. Qaldı belə biraz xərcləməyə, nə bilim, borc uzadı. Məcbur oldu, ikinci dəfə də ərə getdi. Ailə qurdu. Hə, o kişi də elə köməkli eləyirdi, atalıq eləyirdi bizə. Siz razılaşdınız ananızın o addımından? Qızım, hə. Mənim anam nədirsə, düzdür, ən çox istədiyi uşaqların içində mən idim. Mən idim, nə deyirdi elə sona kimi, axıra kimi sonra mən qalxdım, pulum gəldi, pullaşdım, yaxşı imkanım oldu. Anama elə mənim yanımda qalırdı, mənlə. Mənim uşaqlarıma zədən baxırdı, eləyirdi belə. O elə əlindən gələnə sonra elə bir moment oldu. Anam tək qaldı elə bizlə, elə mənə deyirdi ki, həm oğluyam, həm evi dolandıram, hamını mən idim. Ananız necə oldu rəhmətə getdi bəs? İnsult vurdu anamı, yanımda idi elə. Elə qaldım anasız, atasız yetiməm, heç kimim yox. Ananızın itirməyi sizə daha çox təsir elədi, yoxsa atanızın? Təbii ki, atanız rəhmətə gedəndə siz balaca idiniz, uşaq idiniz. 8 iş məktəbə iş gedirdim. Amma anam, hə, elə zəng gelirdi mənim işimə, anam həmişə. Ki, üç evim var idi mənim. Zəng gelirdi ki, ay bala, məndəki evdə bir şey olmayanda sıxılardım. Deyirdi, zəng gelirdi bala, acmışam. Ay, mən hər şey doludur, xaladeynikində almışam, yığmışam, əti, toyuq, hər şey. Dedim, nə istəyirsən? Deyir, bala, bir şort tükə istəyirəm. Şort tükə deyəndə də ki, bilirdim ki, mənə görmə, durub ki, maşınıma meyib gəlirdim, nə var, nədir? Axasın məni görmək, bir tükə ayaqsızlı qutab zat pişirirdi, verirdi, bala, buna yiqinə. Sizi görmək üçün bir bəhanə imək. Onu bəhanə idi.
bir kardeşim anamın birinci yoldaşı o olmuştu o vakti. Anadan biri, atadan ayrı. Rafif vardı, yaxşı olanlardan birisi de, o da rəhmətə getdi. Mərkəzi komitənin katibiydi, ikinci katibi. Onda ananız ikinci dəfə sizin atanızdan ailə qurmuşdu. Bəli, bəli. Ondan da dörd evladı olmuşdu. Ondan da dörd. Dörd evladıydı. Ha, iki bacı, iki qardaş. İndi onlar həyatdadılar, bacı qardaşlarınız, yaşayırlar. Bir dənə qardaşım sağdı, bacılarım rəhmətə getdi. Biri Özbəkistanda rəhmətə getdi, biri də burada bir-bir ilə yaxındı. Rəhmətə getdi. Necə idi Çingiz dayı münasibət bacı qardaşlarla? Özbəkistanda olandan heç xəbərim yox idi. Bilmirdim, elə o da rəhmətə, uşaqlar zatları, o da ərəb ora vermişdi. Bu biri bacım da ki burada sağ idi, yaxşı idi. Görüşürdük, danışırdıq. Qardaşımla da indi danışıram. Telefonla görüntülü danışırıq. Yığırsız, danışırsınız. Bu gün də yığıb danışarıq qardaşınızla görüntülü. O da olar, nəşə olmur. Bəs o böyük qardaşınız var idi, qeyd ediniz. Böyük qardaşım, onun balası. Ay, ser qızım, o da Rafi rəhmətə getdi. Qardaşınız. Yoldaşı, hə, o da mənə arxaydı. Arxaydı, mənə elə işə zədə o düzətdi elərdi o vaxtı. Elə oyuna fəxr eləyirdim. Qardaşımla. Münasibətiniz yaxşı idi onda. Münasibətimiz yaxşı idi. Atanız da hansısa vəzifə sahib olub? Mənim atam 50-ci illərdə, əvvəlində, elə mən doğulana yaxın, atam katib idi. Sonra atam Azenerqanın baş mühəndisi oldu. Bu qədər atanız imkanlı olub, yaxşı yerlərdə işləyib. Necə oldu bəs ananız? Xərcləyən idi kişinin. Rəhmətli öyrəndə cibindən bir dənə sarı manatlığı çıxmışdı. Pul yığmırdı, elə qovum əqrəbiyə paylayırdı. Dosta, xəşdiyən idi özgələr üçün. Öz dar gününə bir manat qoymadı. Yaxşı ki, anamın bir dənə diplomu vardı, Şuşada qutarmışdı uşaqlara. Tərbiyəçi işləyirdi. Tərbiyəçi müəllimə idi. Haradasa uşa mənim 20 yaşım adamdı. Başladım işləməyə, orada burada olanda uca kömək eləyirdim. Artıq evlatlar böyüdü, anaya kömək elədi, evə kömək elədi. O birçilərdə elə işləri, pullar yox idi bacım, Gülizadı qardaşım. Mən eləyirdim. Qardaşınız demişkən, elə gəlin o qardaşınızla bir telefon bağlantısı eləyək. Bağlayaq. İndi qardaşınızı yığacam, Gündüz müəllimi. Nə yaxşı gedib Gündüz müəllimgildə yaşamadınız, onlarla bir yerdə qalmadınız? Qızım, insult vurdu məni, çətin oldu. Qaldım, məcbur oldum, ev tutdum, uşaqlar tutdular mənə. Evimi, eşiyimi deyəcəm, sorum sizə ki, necə getdi. Amma qardaşınızla nəsəs odur, münasibət yaxşıdır. Bəli, bəli. İndi yığırıq qardaşınızı, Gündüz müəllimi. Necə sənə? Qurban olaram, ay qardaş, neyinirsən? Çox sağ ol, canıma dua eləyirəm, sən nə dərsən? Harada gəzirsən, köldəsən? Hə, parka çıxmışam. Hə, yaxşı eləmişsən. Yaşla bağlı hələli işə zada çıxmaq olmaz, ona görə bir bağlacaq. İşə getmirsən? Yox, hələ mücazə vermirlər. Hə. Görəydə, bir bağlacaq yaşımız da keçib, cavan olsaydıq nə var ki? İndi bu dünyada, ancaq bu fani dünyada özünə müqayyət olmalısan. Balaların necədir uşaqlar, nəvələrin? Yaxşıdırlar, hamısı salam duaları var. Özünə müqayyət ol, bir şey lazım olsa deyin mənə. Yox, əkşi, əkşi, əkşi. Nətər sənə qulluq eləyirlər orda? Baxır, qəşən gül kimi otağım, evim, hər şeyim, rahatlığım. Yemək, içməyim, hər şeyim. Cəmilə gedir işə. Həkimdilər, hamısı işlədilər. Hə, lab yaxşı. Cavanları oğlum da işlədi, qızım da işlədi, nəvələrim də onlayn-dən dərslə məşğul olurlar. Alacaq. Özüm də ki, çabıya çıxıram, təzikimə zadıma baxıram ki, düz olsun. Elə şad oldum sənə görməyimə. Allah sənə də mənə çox görməsin. Qardaş, özündən müqayyət ol elə. Həyatda ikimiz qalmışıq, da kim var? Hamı getdi. Gündüz müəllim, xoş gördük. Heç Çingiz dayıya demədiniz mi ki, gəl bizlə yaşa, bir yerdə yaşayaq, bir yerdə qalaq? Təklif etdiniz mi? Xanım qız, demişəm, təklif etdim,
Qalmışam. Amma iki otaqlı yoldaşımla düz gəlmir də. Saxlamışam qardaşımı yanımda. Axırı məşəqə çevirirəm ki, bizim evdən də qəşəng evi var orada. Düzdür. Çox sağ olun, minnətdaram. Var olun. Həmişə belə mehriban olun. Çingiz dayını da tək qoymayın. Siz de varsınız, biz de varız. Arası tek oldu daima. Dizdi, çok sağ olun, varım. Eğer insan valla siz hala pisi görmemişsiniz, bugünümüze de şükür edeydi hanım. Bəli, çok şükürler olsun, çok sağ olun. Şükürler olsun. Yaxşı atam. El sen gelirsen böyle şey milyondur mənim, ne lazımdı? Çingizdə neçə yaşında ailə qurdunuz? 76'da 25 yaşım vardı. Əsl evlənmək vaxtı, ailə qurdunuz. Əsl, bilirsiniz bunu da almağımın səbəbi ki, birindən qırılmaq, bu ikincisi ilə həyat qurmağa. Demək, başqa bir qızı da sevirdi. Sevirdim. Ayrılmaq üçün bu xanımla ailə qurdunuz. Adı nə idi? Venera. Venera xanımdan ailə qurdunuz. Neçə evladınız var ümumi? Ümumi 3 döndü. 3 evlat var. İki kızınız birinci həyat yoldaşınızdan. Biri də ki oğlan ikinci arvadımdan idi. Neçə il ailəli qaldınız Venera xanımdan? 75'dən 86. 11 ildir bax belə. Ailəli qaldınız. İkinci dəfə evləndim. Venera xanımı bu xanıma görə atdınız. Bəli, düzdür. 2 evlatla bir yerdə tək qoydunuz. Bəli. Etiraf edirsiniz. Etiraf edirəm. Bəs necə oldu bu xanımla? Neçə il bir yerdə oldunuz? Necə oldu ki ayrıldınız? Bunun da 2 dənə uşağı vardı. Siz ailə quranda? Hə. Bunun da 2 uşağı vardı. O da gəldi, çıxdıq. Bir oğlum oldu ondan. Boşandım ondan da. Ondan da təzdən boşandıq. Və o sonra rəhmətə getdi. Aa, yoldaşınız rəhmətə getdi. Hə, rəhmət. Oğlunuzun indi neçə yaşı var? Çingiz dayı? Oğlum 90'dandırsa, mən də 50 fəndən. 31 yaşı var. 31 yaşı var. Necədir münasibət var? Qurban olaram ona. Bax, o mənə oxşayır. İndi Almaniyadadır, zəngləşirik. Telefonla danışıram oyla. Almaniyada qız aldı, Nemes qızı. O da mənə ayda, deyirəm, ara eləmək ayda 100 manat pul göndərir. Pensiyamdan sabah, hər ay. Papa, dedim eləmək istəmirəm, deyir, yox, göndərirəm. Çingiz dayı, birinci həyat yoldaşınız Venera xanım həyatdadır, yaşayır. Bəli, o da sağdır, dostluq eləyirik. Qızlarla münasibətiniz yaxşıdır? Qızlarla, bəli. İkisinlə də? İki qızımla, ikisi ilə də. Elə, bilirsən, uşaqlara görə mən axırıncımı da eləyənəm. Mən ev bağışlamışdım. Qızınıza? Qızıma, cəmaat indi bir yorğan döşək, nə bilim, şikaf bağışlayır. Mən dedim, evi bağışladım. Qızınıza bağışladınız, qızınızın həyat yollaşı da satdı, getdi. Sat günü, satdı. Onu da sorub satdı. Onu da götürdü. Getdi İzrailə, evləndi, iki balası. Dükkanımı verdim. Şəhərin mərkəzində oqudama. Dükkanımı da satdılar. Başıma işlər gətirdilər bundan. Çingiz dayı, həyatda sizə ən çox ziyan vuran kim olub? Ziyanı elə özüm-özümə demək olar vurmuşam. Mən heç kimi qına, özüm-özümə. Ancaq özümdədir, xəştiyan idim. Pula pul demirdim, elə şot vermə, restoranım vardı, ora vardı. Satırdım pulumu, heç uf da eləmirdim. Bax, öz səhvim idi. Mənə elə gəlir ki, Venera xanımı boşamağınıza çox peşmansız. Bəli, bəli. Neçə dəfə özünə demişəm. Elə hər oturanda da inandırım sənə, deyirəm ki, sənin qarşında günahın böyükdür. Cavan gəlin, qaldın. Tək. Tək qaldın. Hansı ki, mən də öz kefim üçün ikinci dəfə ailə qurdum. Öz axmaqlığımın üzvatından həyatda bir dəfə gələk. Elədim ki, ailə qurasan və ailənin qədrini bil. Bəli, bəli.
şəkili burada bir iki il bundan öncə burada çəkdirmişik. Leyla xanım gələndə o ilə bir yerdə çəkdirmişik. Bu nəvəmdir. Haradasa 80-ci ildə mənim restoranımda orada çəkdirmişik. İlhamədi xanım Kuliyeva. Bu rəhmətli bacımdır onun qızının toyunda. İlhamə mənim qonağım idi, gəldi. Gəlir, mən oturmuşam, İlhamə oturub. Nüşabədir, Ələşgərdir. Gülbahar Şükürlü, bu da mən. Həmin o restoranda, toyda. Bu da oğlumun toy niyah mərasimi olanda orada. Bu da arvadıdır. Hamısını oradan Almanya'da çektirdiği şəkillərdir. Söhbətiniz yaman uzunsun. Davamlı, hər gün müalicə mütləq almalısınız. Vallahi. Amma biz çəkilişimizi davam edə bilərik. Bəli, bugün davam edərik. Yolumuza davam edəcəyik. Günarə xanım da bizlə bir yerdə olacaq. Çünki elə çəkiliş zamanı tez-tez Günarə xanım özü sizi həkim nəzarətindən keçirəcək. Narahat olmayın, ürəyinizi buz kimi saxlayın. Hazırıq, gedə bilərik. İlk yardım, gedə bilərik. Aha, ilk yardım edirik, çıxın. Gəlin. Ha, getdi yolda. Sənət insanlarınızla o vaxtlarınız var idi ha, belə deyək, restoranlı, pullu vaxtlarınız. Onda dost olmuşsunuz, yaxın olmuşsunuz ha? Kimlər idi onlar? Kimləri deyirsən qızım? Məsələn elə yanıma gəlirdi. İlhamə Quliyeva, mərhum. İlhamə gəlirdi. Şahbə idi. Ələsgərli. Ələsgərli, sonra o qız. Gülbahar Şükürlü. Gülbahar Şükürlü. Xoş deyirdim, mənim mahnım vardı, fantoyunçuyam, onu çalırdı həmişə mənim üçün. Qarmonda. Qarmonda, radioda çiz mənim üçün. Sonra kimlər idi? Sonra gəlirdi. Əlim İrəliyev. Hamısını yada salıram. Ay, sağ ol, qocalmışam. Elza gəlirdi. Elza Seycan. Ay, sağ ol. Sizin restoranınızda gələrdi, oturardılar. Siz ay, onlara qulluq eləyərdiniz. Bəli. Çingiz dayı, görək indi sizin hər zaman qulluğunda durduğunuz insan sizə necə qulluq edəcək? Əlim əlimi görək. Can! Allah xoş gəlmişsən, mənim qərdəşim. Ay, mənim canım ciyərim, mənim əzəm. Yaxınlaşmışsın. Ay, Allah, daha gələ bundan bir daha boks gedəyim, can! Əli müəllim, xoş oldu. Bax, belə güləriz qarşıladınız. Bax, belə, necə deyim, Çingiz müəllimin gözlədiyi kimi bizi qarşıladınız. Çingiz müəllim, hə, rəyiniz açıldı. Bilsən, insan həyatda deyirlər, mən pozitivəm, onu demək lazımdır, o hərəkətimlə bildir. Ay, Əli müəllim, görüşmüsünüz heç Çingiz müəllim qocalar evində? Əlbəttə görüşmüş. O bir mahnım vardı mənim limanda işləyəndə qızım. Hələ böyle, ala, sən bizə qoşulma. Ala dəstəmizdə durma. Ala sən bizə qoşulma. Belə dəstəmizdə durma. Boynunu vurma. Həqiqətən də çox gözəl keçmişiniz olub. Bəli. Hörmətli insan olmuşsunuz. Hər zaman pullu insanların ətrafında dostlar çox olar. Elə-elədir. Bilsən bir dən sənin üçün bir söz deyim. Həyatdır da, qardaş, heç kim deyə bilməz ki, ay yox, Ruslar dedi, nikto atetovi ni podstrahovan. Yani ki, ne olacak?
Allah'ın işidir. Allah'ın işidir. Mən düz deyir. Bəli, insan başına gələn hər bir məsələ, şeydən sonra. Amma bir şey var ki, Çingizə də aiddir, mənə də aiddir və bütün dostlar bizim həmyaşlara aiddir ki, insan geri zamanlıqda qocalığın düşünsün. Ki. Antikvar dükanınız olur, yox, restoranınız olur. Çox söhbət olur. Öyrəndim, ilerir olur. Danılmış adam olur. Bu, amma bu dostlarla bölüşdürür. Xərcləməyi sevirmiş. O hər adam bacarmır o xərcləməyi. Xərcləmək özü də Allah tərəfindən gələn. Bəli. Kimlər gəldi? Biraz o yandan. Kimlər getdi bu dünyadan, bu dünyadan? Arif olayım, nakam getməyəz bu dünyadan, bu dünyadan. Sağ ol Cigit. Arif olayım, nakam getməyəz bu dünyadan, bu dünyadan. Əli gəzər el obanı, gözəllərdir dilimanı. Bara bara ban. Əli gəzər el obanı, gözəllərdir dilimanı. Hünər göstər bir gün köçər gəl kervanım bu dünyadan, bu dünyadan. Kızım da pulsuz konsert verdi. Ama sana ama bir doğrudan da bu dünyadan kimler gelir, kimler gelir. Əli mənim çok sağ olun, var olun, teşekkür ederim. Geldiniz bugünleri Çingiz müəllimlə yeniden o xatirələri bir yerdə vərəklədiniz. Evet. Biz elə Əli müəllim Mərdəkanda qarşıladı. Yəni ki, bəli, Çingiz müəllim, biz yolumuza davam edək. Bəli. Çünki bizim gedəcəyimiz məkanlar var, yerlər var. Mənə qalsın, bugün Çingiz, bəli, bugün Çingiz müəllim istəklərini az da olsa çalışırıq ki, həyata keçirdək. Çox sağ olun Əli müəllim. Biz yolumuza çok davam. Çox sağ olun, minnətdaram. Evlənən kimi biz burada ev aldık. Burada ev aldınız, birinci həyat yoldaşınızla. Bəli. Və iki qızınız dünyaya gəldi. Bəli. Bax, bu, indi biz, birazdan bizə göstərəcəksiniz, bu göstərəcəyiniz evdə. Onları böyütdünüz, ta ki Venera xanımı qoyub gedənə qədər. Və onu həyatınızın səhvi adlandırırsınız. Səhvi, yaş eləməzdim. O sonraki müsülman peşmançılığı. Fayda verməz. Bəlkə verər, buradan Venera xanıma nəsə bizim efir vasitəsilə demək istəyirsiniz? Qızım, onunla danışıram. Görüşəndə hərdən gedib otururuq çay içirək. Uşaqları da götürəm, nəvələri. Gedib otururuq oyuna. Yəni, münasibətiniz yaxşıdır. Belə aramız yaxşıdır. Sadəcə olaraq bağışlamırsınız. Barışıq, barışmağa, ki, bir yerdə qalmağa o şey. Barışmır sizdən, bağışlamır sizi. Bəli, bağışlamır. Amma siz istəmirsiniz yəqin, hə? Ki, barışasınız. İstəmişəm, hə. Üzr istədiniz Venera xanımla? Demişəm, istəmişəm elə. Hər görəndə deyirəm, hər ondan görüşəndə. O da başa düşür, amma dost kimi qalmışıq indi. İnsert buranda gəldi. Yazdıq uşaqlarla yanımda otururdu. Siz insert olanda gəldi, hə? Gəldi, hə. Yalnız oturdu. Gəldi. İndi də zəngləşirsiniz, danışırsınız. İndi üç nəvəm yanında da elə danışanda o da görüntülü onundur. Onunla görürəm. Və evi satandan sonra Venera xanıma ayrı ev aldınız. Ev aldım, və özünüzə ev aldınız. Ananızla bir yerdə qaldınız.
sonra... O evi de kızıma bağışladım. O evi de verdiniz kızınıza. Kızıma bağışladım, o büyük kızıma. Anam rahmete getirdi, elədi kız da. Aile kurdu. Ara gedirəm, istəyirəm. Və o ailədə alınmadı. Alınmadı. Danışdınız ki, sizi kürəkən pis vəziyyətdə qoydu, qudanız evi sattı, sattı. Qızınız yenidən evsiz qaldı. Çingiz dayı, demək olar ki, biz şəhərin mərkəzi küçələrindən birindəyik. Belə deyədik, Nərimanov heykəlinin ətrafında çox gözəl bir yerdə yaşamışsınız. Və belə hər zaman deyirəm, çünki mən sizlərlə həm söhbət oluram, hər dəfə verilişimizin bir həm söhbəti olur. Hərdən, necə deyim, çox təəssüflənirəm, məhəttəl qalıram. Yəqin ki, tamaşaçılar da bizimlə bərabər eyni hissləri keçirir. Mən istəyirəm ki, elə burdan, çünki siz ananızı çox istəmişsiniz, ananız da sizi çox istəyib. Bəli. Atanızı çox tez zamanda itirmişsiniz. Amma mən istəyirəm elə burdan birbaşa yollanaq. Gedəsiniz atanızın, ananızın qəbrini də ziyarət edəsiniz. Valla, şubabış görərsiniz. Onda belə bir şansımız var bugün bizimlə bir yerdə elə yollanaq, valideynlərinizin qəbrini ziyarət eləyəsiniz. Gedək, gedək, şubabış görərsən. Ondan bu yana gəlmirəm. Dedim buranı düzəldəcəm, eləyəcəm. Həmişə də gələndə burada yadıma düşür atam. Gecə işdən gəlirdi maşın. Bir kruzavoy maşını vardı hökumət. Yığırdı uşaqları içinə. Deyirdi, getdik bağa. Bağa da getdik. Dalda yorğanı döşəyə zədi qoyurdu. Otururduq üstündə, yolda gələ-gələ. Atam deyirdi ki, həmişə, oxuyun uşaqlar, o əziz ana, can ana, əziz mehribana. O mahnı oxuya-oxuya bilgiyə gedirdik biz. Bu babam idi, rəhmətli. Yadıma gəlir, uşaq idi, mənim əlimlə tuturdu. Bir üç yaşında zadında. Aparımda həmişə də çiçinka, ax, kostyum. Bu da əmim. İsmail, Allah rəhmət eləsin. Ki bu günləri sizin istəkləriniz həyata keçir. Belə deyək, o yaxşı pul qazandığınız vaxtlar, yəni bu məkana təsadüf edir, bəli. Belə deyərdik. Sizin bəli, siz bəli. Burada antik əşyaların bəli. Alışı, satışı ilə məşğul olmuşuz, bəli, yəni qədim bəli. Əşyaların. Demək, Yusif Məmmədəliyev küçəsində iki antik əşyaların alış-satış mağazası olub. Evet. Və bu günləri gəldik, yenidən başqa insanlar yəqin işlədirlər həmin mağazanı. Bəli, bəli. İşləyirdim. Yaxşı günlər idi. Haradadır o iş, haradadır o pullar? Haradadır o cavanlığım, yaxşı illər.
Həm Füzuli. Tanıyırsınız da müəllimləri, hə? Bu, mənim can ciyərlərimdir. Bir yerdə işləmişdiniz, yoxsa? İşləmişik bir yerdə. Nə qədər çörək yemişik bir yerdə. Qeyd etdiniz ki, əvvəl kitab mağazanız olub. Bəli. Düzdürmü? Kitab, kitabdan. Bu kinis mağazan. Bəli. Kitab alış-verişindən məşğul olmuşsunuz. Sonra antikvar. Bəs sonra antikvardan sonra sizin restoran biznesiniz də olub? Bəli. Yoxsa pulum var idi. Bir yerdə. Restoran açdım. İşlətdim. Xoşlayıram. Hər işlə məşğul olmağı sevirdiniz. Və son. Və sonu bu. Hər şey ötüb keçir. Bu da ötüb keçəcək. Bəlkə elə qismətdir elə indi. Bəli, bəlkə bu da keçər. Sizin Nizami küçəsi ilə bağlı bilirəm xatirələriniz çoxdur. Bayaq da elə əvvəl işlədiyiniz o qədim əşyaların alışı-verişi mağazasına da getdik. Orada da dostlarınızla görüşdünüz, şərikinizlə görüşdünüz. Bir sözlə mən belə başa düşdüm ki, məhz bu ərazidə dostlar, tanışlar çox olub. Onlardan biri ilə indi sizi görüşdürəcəyik. Sizin ən yaxın dostlarınızdan olan bir insan bugünləri bizi burada gözləyir. Hoş gördük sizi. Salam aleyküm. Hoş gördük. Çox sağ olun Tofiq müəllim. Razılaşdınız, görüşdünüz. Bilirəm ki, çox yaxın dostlar olmuşsunuz. Sözünüz, söhbətiniz bir olur. Çingiz müəllimin xətirini çox istəyirəm. Çox yaxşı yoldaşdır, yaxşı dostdur. Çoxdan da tanıyıram. Nə gözəl. Onda bir oturaq, bir xatirələri yenidən vərəqləyək. Olmuşdan, getmişdən, keçmişdən danışaq. Gəlin. Hə, Tofiq müəllim, bir danışın Çingiz müəllimlə bağlı xatirələrinizi, necə insan olub? Çingiz müəllimlə uşaqlıqdan biz dostuq, həm qohumluğumuz da çatır. Çox dəyərli, yaxşı, ağıllı adamdır. Həm də qohumsuz. Həm də qohumuq, yaxın qohumuq. Çingiz müəllim... Bibim oğludur. Amma Çingiz müəllim deyir ki, əslən Şuşa şəhərindəndirlər, Qarabağlıdır. Şuşa, siz də Qarabağlı, biz də. Ana tərəfdən Şuşalıyıq, ata tərəfdən Bakılıyıq. Aha. Çingiz yaxşı işlərdə işləyib, çox ağıllı, çox bərəkəli adamdır. Amma bunu görəndə biraz yığcam olurdum. Pul xərcləmirdim buna. Bayaq gördüm elə çəkilişdən öncə danışırdınız. Tofiq müəllim, siz özünüz danışın, hə? O deri hərdən insanın əlində pul olanda... Yaxşı işlərdə işləyib, yaxşı pulu da olub, qazanıb da ağılına görə, ancaq jumot olub. Sizə qarşı, amma maşallah dostları var ki, qəşək pul xərcləyib. Hamısına pul xərcləyib. İndi də ki, maşallah, gəlin də xətirli istəyirəm, necə istəyirdim. Çünki siz həm də qohumsuz axı. Çünki həm də qohumu ona görə. Aha, görürsünüz, Çingiz müəllim. Bəli. Yenə də qohum. Yenə də dar günün dostu. Darıxırdım. Komisyonlu mağazinlərdə işləyib. Neçə vaxtı görmürəm Tofiq. İşte, telefonla da əlaqə saxlamışsınız? Yox, telefonla da əlaqə saxlamışsınız. Hər gün danışırıq, hər gün. Demək olar ki, hər gün danışırıq. Tofiq müəllim, sizcə bu hadisələr niyə belə oldu? Yəni, Çingiz müəllimin başına gələnlər nə izinlə? Ürək yumuşaqlığına görə, ürək yumuşaq olub, inanıb almışsına. Bir də ki, bunu saxlayan olmayıb da, kimsə buna görə bir dərs deyərdi ki, belə olmaz eləmək, bunun gələcəyi də var, sabahı var. Yəni, bugünün sabahı da var. Onu dərk eləmir, deyən də olmayıb. Bəlkə, bəs siz bir qohum kimi, bir dost kimi heç necə məsləhətlərinizi vermədinizmi? Məsləhətləri verəndə onda qulağa sımırdı, çünki
Pul var idi, pul var idi, kefi idi, gezirdi, eliyirdi. Oynama alıram. Dostluqda necə insan idi? Dostluqda da yaxşıdır. Təmiz dostluğu var. Atasını ama tez itirib, Çingiz müəllim. Atasını tez itirib, mən də tez 8 yaşam. Çingiz müəllimin atası sizin dost doğma dayınız olub. Dost doğma, ya. Amma Çingiz müəllimlə söhbətimizdən belə başa düşdük ki, Çingiz müəllimin anası biraz, necə deyim, biraz qəddar qadın olub, biraz möhkəm qadın olub. Belə olub. Elə idi yoxsa yox? Elə idi, elə idi. Nə düşündünüz? Nə uşaqlığını sonra, indi oturub bax, görürəm ki, necə, nə qədər bu adam dəyişilib. Getmişsiniz heç qocalar evində Çingiz müəllimizə? Getmişəm, Çingizə dəymişəm orada. Gəlibdir. Görüşmüşük. Bağı da olub, evi də olub, bağı da olub, avtomobili evi də olub, olub, hər şeyi olub, pulu da olub, ancaq qədrini bilməyib. Oğlu var Çingiz müəllimin. Oğlu var, çox tərbəli, yaxşı oğlandı. O da ki, xaricdədir. Almanyada dedi yaşayır. Almanyada gəlir, deyir, soruşur, zəng vırır, maraqlanır. Ona da demişəm, yaxşı pul qazan, sonra mənə apararsın. İnşallah qızlarına həmişə baxıb, nəzarət edib, ev verib, bəli, xəbərdardır. Ən sıx dostluğunuz olduğu insanlardan biri də bilirəm ki, Nüşabə xanım Ələsgərli olub. Çingiz müəllim. Şəkilini gördüm də bir yerdə. Hə, yəni ki, mən istəyirəm ki, bir halda ki biz elə əyləşmişik, müəyyən səbəblərə görə Nüşabə xanımla görüşmək mümkün olmadı. Çünki Bakı şəhərində yoxdur hal-hazırda. Onda elə gəlin bir bağlantı eləyək Nüşabə xanımla. Nüşabə xanım, salam, necəsiniz? Görün kim var yanımda? Mənim gözəlim. Sən hər gün o mahnını oxuyuram. Göydə bir cüt ulduz vardı. Biri sənsən, biri mənim. Şahmat oynamağımız yadıma düşür. Biz sənə güldü şahmat oynayalım. Vay, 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 vay. O, qrasmesterdi. Səni görmürəm, darxıram, Rızanı görmürəm. Amma indi gördüm, sevindim. Mənim gözəlimdir bu. Mən eşitdim. Aytəkin, mən eşitdim, Çingiz müəllim oradadır. Qozalar evində. Bəli. Nüşabə, yaxşıdır yerim, yurdum. Onu əla yedim. Mən olmuşam orada dəfələrlə, tansiyyə proqramı ilə. Yolun düşdü, 5 dəqiqəlik gələsin. Bilir də bu kimli. Bu antikvar Çingizdir, bu antikvar Çingiz. Elə getmişdi. 2-3 nəfərdə belə sərbət, var dövlət, hörmətli oğlan, imkanlı, özünün restoranlar şəbəkəsi. Çingiz belə olandı. Bəli, danışdı. Həyat hekayəsini danışdı. Bizim də xəbərimiz oldu Nüşabə xanım. Nə sevindim səni gördüm, ay qız. Elə bir dədəmin ənəmi gördüm. Bakalım, ay bak. Öpürük sizi Nüşabə xanım. Uşaqlar, baba. Çox sağ olun. Uşaqlar. Sənə təşəkkürümü bildirirəm. Ay qız, sən gələcək. Təşəkkürümü bildirirəm ki, bax, bizim yaxşı insanlarımızı unutmursunuz. Sağ olun. Öpürük sizi. Telefonumu ama Çingiz müəllimi unutmayın. Mütləq, mütləq ziyarət edin onu. Sağ olun, sağ olun. Gözləyəcəm səni. Görürsünüz Çingiz müəllim. Sizi Nüşabə Ələsgərli ilə də danışdırdıq. Bəli, Nüşabə xanım özü də qeyd etdi ki, müəyyən səbəblərə görə Bakı şəhərində deyil. Amma yenə də siz istədiniz, biz etdik. Əsas odur, bu günləri siz canınız, ciyəriniz, doğmanız, əziziniz olan Tofiq müəllimlə görüşdünüz. Çox sağ olun, Tofiq müəllim. Bugün də çalışdıq ki, Çingiz müəllimlə bağlı az da olsa xatirələri yenidən vərəkləyək. Çox sağ olun. Yüksələndə dostların bilirsən kimsən, yıxılanda sən bilirsən dostların kimdir. Çingiz kişinin də həyatında belə hadisələr çox olub. Əsas odur ki, gec də olsa o başa düşdü ki, yaxşı kimdir, yaman kimdir. Allah daha betərindən qorusun deyib onunla sağollaşırıq.